Təşkilatı dəstək, Xəzər Təhsil Mərkəzi. Hər kəsi salamlayırıq. Siz məktəblər arasında keçirilən Zirvə İntellektual Teleoyununa baxırsınız. Qərb bölgəsində ən güclü məktəblər arasında keçirilən yarışmamız davam edir. Artıq 16-1 finalda oyunlar yekunlaşmaq üzrədir. Bugünkü yarışmada isə bu komandalar iştirak edir. Daşkəsən şəhər 4 saylı məktəb və Gəncə şəhər 27 saylı məktəb. Verilişimizdə tamaşaçı qismində əyləşən şagirdlər də var. Bunlar 27 saylı məktəbi dəstəkləyən 27 nömrəli məktəbin şagirdləri və müəllim heyətidir. Alqışlayaq. Və Gəncə şəhər 19 nömrəli məktəbin şagirdləri. Təbii ki, onlar sadəcə tamaşaçı kimi əyləşməyiblər və veriliş boyu sual-cavabda da iştirak edə bilərlər. Ümumilikdə götürsək, Daşkəsən və Gəncə komandalar arasında geridə qalan 3 mövsümdə 3 qarşılaşma baş tutub. İlk qarşılaşma elə ilk mövsümə təsadüf edir. 2013-2014 mövsümündə Daşkəsən şəhər 1 saylı orta məktəblə Gəncə şəhər 16 nömrəli məktəb komandası qarşılaşıb. 8-1 final oyununda Gəncəlilər 18-14 hesabı ilə qalib gəliblər. İkinci qarşılaşma Daşkəsən şəhər 2 saylı orta məktəblə Gəncə şəhər 39 nömrəli məktəb arasında baş tutub. Bu da ilk mövsümə təsadüf edir. Bu qarşılaşma finala təsadüf edir. Həmin finalda bildiyimiz kimi Daşkəsən şəhər 2 saylı məktəb bütün məktəbləri üstələyərək verilişimizin qalibi adını qazanmışdı. Üçüncü qarşılaşma isə Daşkəsən şəhər 1 nömrəli məktəblə Gəncə şəhər 14 nömrəli məktəb arasında baş tutmuşdu. 2014-2015 mövsümündə baş tutan bu qarşılaşma qrup mərhələsində qeydə alınmışdı. Həmin vaxt format bir qədər başqa idi və həmin vaxt Daşkəsənlilər 27-16 hesabı ilə qalib gəldilər. Ümumilikdə hesab Daşkəsən Gəncə arasında 1-2 Gəncəlilərin xeyrinədir. Görək, bugün nə olacaq? Daşkəsənlilər ümumi hesabı bərabərləşdirəcək və növbəti mərhələyə adlayacaq, yoxsa Gəncəlilər bir daha qələbə qazanaraq üstünlüklərini davam etdirəcəklər. Sual-cavaba keçməmişdən qabaq, əvvəlcə komandaların hər bir üzvünü yaxından tanıyaq, Daşkəsənlilərdən başlayaq. Mən İsmailova Nuranə, Daşkəsən şəhər Səməd Vurğunana 4 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdiyəm. İkinci qrupa hazırlaşıram və coğrafiya müəllimi olmaq istəyirəm. Alqışlar, növbəti iştirakçı. Mən Abdullayeva Şəfəq, Səmədvurğun məktəbinin 9-cu sinif şagirdiyəm. İkinci qrupa hazırlaşıram, ixtisasım coğrafiya müəllimidir. Növbəti iştirakçı. Mən Verdiyeva Səma, Daşkəsən şəhər 4 saylı tam orta məktəbin 11-ci sinif şagirdiyəm. Üçüncü qrupa hazırlaşıram, ixtisasım Azərbaycan dili və ədəbiyyat müəllimi olmaqdır. Mən Məmmədova Şəfa, Daşkəsən şəhər Səmədvurğun adına 4 saylı orta məktəbin 9-cu sinif şagirdiyəm. İxtisasım coğrafiya müəllimidir. Və Gəncə şəhər 27 saylı məktəbin şagirdləri özlərini təqdim etsinlər. Mən Ələkbərova Aysel, 27 nömrəli məktəb liseyin 11 sinif şagirdiyəm, 3-cü qrup hazırlaşıram. Alqışlar, növbəti iştirakçı. Mən Gəncə şəhəri 27 nömrəli məktəb liseyin 11-1 sinif şagirdi Rübabə Əliyeva, 4-cü qrupa hazırlaşıram, məqsədim həkim olmaqdır. Alqışlar. Mən Zümrüd Məmmədova, Gəncə şəhəri İsrafil Məmmədova adına 27 saylı məktəb liseyin 11-ci sinif şagirdiyəm, 4-cü ixtisas qrupu üzrə Azərbaycan Tibb Universitetinə hazırlaşıram. Mən Musayev Nəzmətdin, Gəncə şəhəri 27 nömrəli orta məktəbdə 11-1 sinif şagirdiyəm və 2-ci qrupdur ixtisasım, Gömrük Akademiyası daxil olmaq istəyirəm. Hər iki komandanın üzvlərini yaxından tanıdıq. İndi görək onların bilik səviyyəsi necədir. Mən təbii ki, seçimlərdə hər iki komandanın bilik səviyyəsinə bələdəm. Amma regional mərhələ tam fərqlidir. Burada ən güclü, öz bölgələrinin ən güclü komandaları bir-birlərinə qarşı yarışırlar. Və beləliklə, regional mərhələnin qaydalarını izah edirəm. Verilişimiz 3 turdan ibarətdir. İlk turda mən komandalara variantlı bir sual səsləndirəm. 8 fənn hərəsindən bir sual. Və ilk turda qalib gələn komanda ikinci tura start verir. Yəni, ikinci turda istədiyi fəndən həmin komandaya sual səslənir və növbə ilə bütün fənləri səsləndiririk.
və 3-cü turda nəticədən asılı olmayaraq mən sual səsləndirən variantsız və hansı komanda düyməni tez basarsa, o komandada cavab vermə hüququ əldə edir. Hazırsız uşaqlar? Siz də hazırsız? Elə isə alqışlarınızla ilk tura start verək. İlk sualı səsləndirirəm. Bu sual Azərbaycan dilindəndir. Sual belədir. Cümlələrin hansında nəqli keçmiş zamana aid nümunə yoxdur? İşarət eylədim, dərdimi bildi. Neçə şair yola salıb. İlahim veribdi dərdi bolmana. Gözəl, səndə bir nişanə görmüşəm. Hər iki komanda düşünür ki, işarət eylədim, dərdimi bildi variantı doğru cavabdır. Komandalar elə ilk sualın öhdəsindən gəlir. Doğrudur. Diqqətli olaq, növbəti sual ədəbiyyatdandır. Hansı xüsusiyyət nağıl janrına aid edilə bilməz? Hadisələrin təsvirində rəvayət üslubu, nəzimlə nəsrin üzvi vəhdət təşkil etməsi, xalq müdrikliyinin ifadəsi, yoxsa mövzu və məzmuna görə müxtəliflik. Hansı xüsusiyyət nağıl janrına aid edilə bilməz? Daşkəsən və Gəncə komandaları yenə də eyni fikirdədirlər və düşünürlər ki, nəzmlə nəsrin üzvi vəhdət təşkil etməsi bu variantın doğru cavabıdır. Əslində isə mövzu və məzmununa görə müxtəliflik variantı deyil, nəzmlə nəsrin üzvi vəhdət təşkil etməsi variantı doğru cavabdır. Komandalar doğru cavabı tapdılar və üçüncü sual biologiyadandır. Bərabər qanadlılara aiddir milçək, cırcırama, kəpənək, yoxsa mozalan. Bərabər qanadlılara sizcə bunlardan hansı aiddir? Gəncəllər, cavab kəpənək deyilmi? Bərabər qanadlılara aid deyil düşünürsünüz kəpənək. Bəs kəpənək? Kəpənək pulcuq qanadlar sinifinə daxildir.
Pulcuq qanadlılar sinifinə daxildir Daşkəsənlilər? Bu sualın cavabı isə cırcıramalardır. Gəncəllər sual ötəsindən gəlir. Dördüncü sual. Tarixdən də sual belədir. Urnayır və Cavanşiri birləşdirən cəhət. Sasanilərlə müttəfiq olmaları, xristiyan dininin himayə etmələri, alanları məğlub etmələri, xəzərlərlə qohumluq əlaqələri qurmaları. Sizcə, Urnayır və Cavanşiri birləşdirən cəhət bunlardan hansıdır? Urnayır və Cavanşiri birləşdirən cəhət, Daşkəsən komandası düşünür ki, Xəzərlərlə qohumluq əlaqələri qurmalarıdır. Gəncəllər isə Sasanilərlə müttəfiq olmaları. Cavabını seçdilər. Xəzərlərlə qohumluq əlaqələri qurmaları deyəndə Cavanşiri bilirik. Bəs Urnayırın Xəzərlərlə qohumluq əlaqələri qurmaları necə təsadüf olunubmu tarixdə? Daşkəsənlilər, olub belə bir şey. Urnayır və Cavanşiri birləşdirən cəhət, Sasanilərlə müttəfiq olmaları. Gəncə şəhər, 27 salı məktəb sual nöqtəsindən gəlir. Və növbəti sual coğrafiyadandır. Qədim olmasına baxmayaraq, tamamilə zəlzələ və müasir dağ əmələ gəlmə zonasında yerləşən platforma. Dekan, Tarim, Şərqi Avropa, Qərbi Sibir. Qədim olmasına baxmayaraq, tamamilə zəlzələ və müasir dağ əmələ gəlmə zonasında yerləşən platforma hansıdır? Bu sualımızda da cavablar müxtəlifdir. Daşkəsən komandası Dekan, Gəncə komandası Tarim cavabını verdi. Söhbət isə Tarimdən gedirdi, doğrudur. Gəncə komandası növbəti xalını qazanır. Daşkəsən komandası, həvəsdən düşməyin. Növbəti sual fizikadandır. Sual belədir. Hansı zərrəciyin kütləsi yoxdur? Elektronun, fotonun, protonun, yoxsa neytronun? Hansı zərrəciyin sizcə kütləsi yoxdur? Hansı zərrəciyin kütləsi yoxdur? Komandalar bu dəfə də müxtəlif cavab verdilər. Daşkəsən komandası neytron, Gəncə komandası foton cavabını verdi. Kütləsi olmayan zərrəcik, yadınızda saxlayın, foton. Gəncə şəhər, 27 salı məktəb sual ötəsindən gəlir və iki sualımız qalır. Kimya və riyaziyyat. Kimyadan sual belədir.
Hansı ifadə qliserinə aid deyil? Suda yaxşı həll olur. Şərbətə bənzər, şirin dadlı, rəngsiz mayedir. Mis hidroksidlə reaksiyaya daxil olmur. Qələvi metallarla reaksiyaya daxil olur. Hansı ifadə sizcə qliserinə aid deyil? Daşəsən komandası qələvi metallara reaksiya daxil olur variantını seçdi. Gəncə komandası isə mis hidroksidlə reaksiya daxil olmur variantını seçməklə aktivinə bir xal əlavə eləyir Gəncə komandası. Son suallara Daşəsən komandası doğru cavablar tapa bilmir. Həvəsindən düşünməyin bir daha deyirəm və növbəti sualı səsləndirirəm. Bu sualla artıq biz ilk turu yekunlaşdırırıq. Sual riyaziyyatdandır. Sinifdə 10 oğlan və 15 qız şagirdi var. Oğlanların orta balı 80, qızların orta balı 65-dir. Bütün sinifin orta balı neçədir? 400, 500, 440, 520. Sinifdə 10 oğlan və 15 qız şagirdi var. Oğlanların orta balı 80, qızların orta balı isə 65-dir. Bütün sinifin orta balı sizcə neçədir? Daşəsən komandası 400 cavabını verir, gəncəllər isə 520. Auditoriyanın cavabı varmı? Sizə hesablamayımsınız, deyilmə? Ya da əmin deyilsiniz. Cavab 400. Daşəsən komandası. Sonuncu sual ötəsindən gəlir ilk turda və mən birinci turun nəticələrini açıqlayıram. Nəticələrimiz belədir. Daşəsən şəhər 4 saylı məktəb komandası ilk turda 3 sualımıza doğru cavab verdilər. 3 xal. Alqışlar. Gəncə şəhər 27 salı məktəb 7 xal. Hesab 3-7 gəncəllərin xeyrinədir və biz ikinci tura məhz gəncə komandası ilə başlayırıq. Alqışlarınızla. Turda ilk turun qalib komandası istədiyi fənni seçir və həmin fəndən komandaya variantlı sual səsləndirilir. İkinci dövrədə isə artıq variantlı suallar olacaq. Buyurun, seçiminizi eləyin. Azərbaycan dili, ədəbiyyat, biologiya, tarix, coğrafiya, fizika, kimya yoxsa riyaziyyat? Biz Azərbaycan dili fənnini seçirik. İkinci turda ilk sual Azərbaycan dilindəndir. Sual verədir. Yalnız təqlidi sözlərdən ibarət olan cərgəni göstərin. Yumru-yumru, yastı-yastı, miyoltu, xorultu. Zarıltı, tapıntı, çıxıntı, mələmək.
şırıltı, gürültü, civilti, nərilti, yoxsa mışıltı, sıxıntı, çöküntü, göyümtül? Yalnız təqlidi sözlərdən ibarət olan cərgəni göstərin. Gəncəllərin cavabı var, buyurun. Biz cavabın şırıltı, gürültü, civilti bir də nərilti olduğunu fikirləşirik. Çünki Azərbaycan dilində ıltı, yırtıltı şəkilçisi vardır ki, bu təqlidi səsdən yaradılmasında, yəni biz düzəltmək üçün bunlardan istifadə edirik. Bizim fikrimizdə cavab üçüncü, yəni xanadır. Gəncəllər üçüncü variantı seçdilər. Bəs daşkəsənlilər nə düşünür? Biz isə yumru-yumru, yastı-yastı, bir də... Miyoltu-xorultu variantını seçirsiniz. Əslində isə gəncəllərin seçdiyi variant doğru cavabdır. Şırıltı, gürültü, civilti, nərilti doğru cavabdır. Və növbəti seçim daşkəsən komandasınındır. Seçiminiz nədir? Azərbaycan dilindən başqa digər fənləri seçə bilərsiniz. Coğrafiya fənnini seçirik. Coğrafiyadan sual. Kəsmə yüksəkliyinin eyni olduğu xəritələrdə hansı dağların təsvirində daha çox horizontaldan istifadə olunur? Ural, Qafqaz, Talış, Karpat. Kəsmə yüksəkliyinin eyni olduğu xəritələrdə hansı dağların təsvirində daha çox horizontallardan istifadə olunur? Daşkəsənlərin cavabı var. Mikrofona zəhmət olmasa. Biz Qafqaz dağlarını seçirik. Yəni məncə Qafqaz dağları da düşünürsüz. Bəs gəncəllər, siz də elə fikirləşirsiniz. Hər iki komanda eyni fikirlədir, amma sual ünvanlanmışdı Daşkəsən komandasına. Daşkəsənlər ikinci turda ilk xallarını qazanırlar. Doğrudur. Növbəti sual nə olacaq gəncəllər? Ədəbiyyat fənnindən. Ədəbiyyatdan sual. İsmail bəy Qutqaşınlının əsəri hansıdır? Anamın kitabı, Hacı Qara, Nadir Şah, yoxsa Rəşid bəy və Səadət xanım? İsmail bəy Qutqaşınlının əsəri sizcə hansıdır? Bizim fikrimizdə İsmail bəy Qutqaşınlının əsəri Rəşid bəy və Səadət xanımın əsəridir. Rəşid bəy və Səadət xanım. Daşkəsənlər, doğru mu cavab verdi gəncələr? Rəşid bəy və Səadət xanım İsmail bəy Qutqaşınlının əsəridir, doğrudur. Daşkəsən komandası hansı fəndən sual səslənsin? Tarix. Tarixdən sual belədir. 1161-ci ildə Dəbil şəhəri qarət edildi. Qıpçaqlar tərəfindən, Gürcülər tərəfindən, Slavyanlar tərəfindən, yoxsa Alanlar tərəfindən? 1161-ci ildə Dəbil şəhəri kimlər tərəfindən qarət edildi? Daşkəsən cavab vermək istəyir. Cavabınız varsa buyurun. Gürcülər tərəfindən. Düşünürsünüz ki, 1161-ci ildə Dəbil şəhəri Gürcülər tərəfindən qarət edildi. Gəncə komandası. Razısınız. Əslində doğru cavab elə Gürcülərdir, doğrudur Daşkəsən komandası. Yanılmadı. Növbəti sual gəncəllər. Riyaziyyat fənnindən sual olur. Riyaziyyatdan sual belədir. Bir su borusu hovuzu 21 saada doldurur. Borudan axan su 30% azaldılsa
Eyni hovuz neçə sahada dolar? 24, 27, 28 yoxsa 30? Bir su borusu hovuzu 21 sahada doldurur. Borudan axan su 30% azaldılsa, eyni hovuz sizcə neçə sahada dolar? Bizim komandanın fikrincə düzgün cavab 30-dur. Biz bunu həll elədik. Belə ki, bütün işi bir götürdük. Dedi, əgər 1-ə görə 21-dirsə, işində 30% azalsa, geridə 70% qalır. Onda 0,7-yə görə də x götürdük. Nəticə etibarilə cavabımız 30 oldu. Daşəsən komandası necə hesabladı? Siz də 30-dur, yoxsa 27 cavabını tapdınız. Amma doğru cavab 30-dur. Gəncə komandası doğru hesabladı. Və Daşəsən komandasının seçimi nədir? Fizika fənninə. Diqqətli olaq, fizikadan sual səsləndirirəm. Difraksiya qəfəsi üzərinə ağ işıq düşür. İkinci tərtibli spektrda hansı rəngli şualar üçün meyl etmə bucağı ən kiçikdir? Sarı, yaşıl, bənövşəyi yoxsa mavi? Difraksiya qəfəsi üzərinə ağ işıq düşür. İkinci tərtibli spektrda hansı rəngli şualar üçün meyl etmə bucağı ən kiçikdir? Sarı, yaşıl, bənövşəyi yoxsa mavi? Daşəsənin cavabı var. Biz bənövşəyi rəngi seçirik. Daşəsən komandası bənövşəyi cavabını verir. Gəncəllər. Bizim də fikrimizdə cavab bənövşəyi. Bənövşəyi. Əslində doğru cavab yaşıldır desəydik. Səhv olardı. Bənövşəyi doğrudur. Daşəsən komandası yanılmadı. Və növbəti sual nə olacaq gəncəllər? Biologiya fənnini seçirik. Biologiyadan olan sual. Qarağat, üzüm, tradiskansiya. Sadalanan bitkilərin vegetativ çoxalma üsulu necədir? Gövdə çilikləri ilə, kök qələmləri ilə, yarpaqlarla, yoxsa soğanaqlarla? Qarağat, üzüm, tradiskansiya. Sadalanan bitkilərin vegetativ çoxalma üsulu necədir? Bizim fikrimizcə bunların hər üçü gövdə çilikləri vasitəsilə çoxaldılır. Gövdə çilikləri vasitəsilə çoxalır. Daşəsən komandası, siz də onlara razısınız. Gövdə çilikləri doğru cavabdır. Növbəti xal gəncələrin ünvanına gedir və ikinci turda birinci dövrənin sonuncu sualı qalır. Bu kimya fənnindədir və mən sualı səsləndirəm Daşəsənlilərə və biz ikinci dövrəyə başlayacağıq. Sual belədir. Hansı iri molekulu birləşmədən yanmayan plyonka istehsalına istifadə edilir? Evant, lafsan, triasetilselluloza yoxsa trinitroselluloza? Hansı iri molekulu birləşmədən yanmayan plyonka istehsalına istifadə edilir? Evant, lafsan, triasetilselluloza yoxsa trinitroselluloza?
Cavab? Trinitroselluloza. Trinitroselluloza. Taş kəsənlər belə düşünür. Bəs gəncəllər? Bizim fikrimizdə cavab enon tlifi olmalıdır. Triacetilselluloza. Cavab belə idi. Çox təəssüf, heç bir komanda aktivinə bir xal əlavə edə bilmədi. Alqışlarla biz ikinci turda, ikinci dövrəyə başlayırıq. Və beləliklə biz variantlı sualları bitirdik. İndi isə ikinci turda variantsız sualları səsləndirməyə başlayırıq. Gəncə komandasının ilk seçimi nədir? Bizim seçimimiz Azərbaycan dili fənnidir. Və Azərbaycan dilindən olan sual. Ana torpaq, əlin açıq, gözün tox. Bu dünyada nəyin varsa sənindir nümunəsində xitab nə ilə ifadə olunub? Ana torpaq, əlin açıq, gözün tox. Bu dünyada nəyin varsa sənindir nümunəsində xitab nə ilə ifadə olunub? Bizim fikrimizcə verilmiş nümunədə işlənmiş xitab birinci növ təyini söz birləşməsidir. Birinci növ təyini söz birləşməsi. Daş Həsən komandası, siz də elə düşünürsünüz. Birinci növ təyini söz birləşməsi. Daş Həsənlilər və gəncəllər eyni fikirdə oldular, amma biz bu sualı gəncəllərə ünvanlamışdıq və onlar bu sualın ötəsindən gəldilər, doğrudur. Daş Həsən komandasının ikinci dövrədə seçimi. Ədəbiyyat. Deyəsən, sırayla gəlirik və ədəbiyyatdan olan sualımız belədir. Şərq, eləcə də klassik Azərbaycan epik şeirində ən geniş yayılmış formalardan biri olan bu şeir janrının ərəbcə mənası ikilik deməkdir. Bu formada yazılmış əsərlərin iki misrası bir beyt adlanır. Hər beytin misraları müstəqil olaraq tamamlanmış bir fikri ifadə edir. Misraların iki-iki qafiyələnməsi şairə öz fikirlərini sərbəst və daha geniş şəkildə ifadə etmək imkan verir. Amma bu da var ki, bu misralar, yəni beytlər arasında güclü fikir bağlılığı olur. Söhbət nədən gedir? Bu değişmədir. Daş Həsən komandası değişmə cavabını verir. Gəncəllər nə düşünür? Xeyr, biz onların cavablarını razılaşmırıq. Çünki biz həm burada deyirik ki, epik şeir nümunəsi deyilir, həm də ki, yəni klassik ədəbiyyatda değişmə həm hecə vəzindir, yəni aşıq yaradıcılığının bir qoludur. Ancaq bizim fikrimizcə cavab məsnəvidir, yəni ikili formasındadır. Yəni, değişmə deyil, məsnəvidir, gəncəllər belə düşünür. Auditoriya gəncəllərə razı çalqışlaya bilər. Cavab doğrudur, məsnəvi. Və elə gəncəllərlə davam edək. Seçiminiz nədir? Biz indi isə tarix fənnini seçirik. O zaman tarixdən sual gəlir. 1784-cü ildə Qubalı Fətəli xan Cənubi Azərbaycanda hansı torpaqları ələ keçirdi? 1784-cü ildə Qubalı Fətəli xan Cənubi Azərbaycanda hansı torpaqları ələ keçirdi? Biz belə fikirləşirik ki, 1784-cü ildə Qubalı Fətəli xan Cənubi Azərbaycandan Marağa, Əhəl bir də Qaradağ vilayətlərini tutdu. Daş Həsənlilər, cavabınız var. Buyurun. Siz də onları düşünürsünüz. 1784-cü ildə Qubalı Fətəli xan Cənubi Azərbaycanda, yadınıza saxlayın, Ərdəbil və Meşkini ələ keçirdi. Ərdəbil, Meşkin. Cavab belə idi. Alqışlara növbəti sual. Nə olacaq Daş Həsən komandası? Coğrafiya fənnindən. Elə isə coğrafiyadan sual səsləndirirəm. Sakit okean hansı materikin sahillərini əhatə etmir? Sakit okean hansı materikin sahillərini əhatə etmir? Cavab var, buyurun.
Mənim fikrimcə Afrika və Antarktidanı əhatə etmir. Sakit okuyan hansı materikin sahələrini əhatə etmir? Afrika və Antarktida. Afrika və Antarktida. Cavabınız qəbul olunur. Gənclərin cavabı varmı? Biz təkcə Afrika materikini seçirik. Amma Antarktidanı? Seçmirik. Antarktidanı yəni əhatə eləyir əslində, elə deyilmi? Əhatə? Dəqiq bilmirsiniz. Təkcə Afrikanı deyirsiniz. Amma xatırladım ki, sakit okuyan Antarktidanı əhatə eləyir. Cavab isə sadəcə Afrika. Gəncə komandası son ötəsindən gəlir. Çox ürəksiz cavab verdin, amma doğruydu cavabın. Və gəncəllərin növbəti seçimi. Riyaziyyat fənnini seçim. Riyaziyyatdan sual. Kitabxana üçün kitab cildləmək lazım idi. Emalatxanalardan biri kitabları 10 günə, digər isə 15 günə cildləyə bildi. Emalatxanalar birlikdə kitabları neçə günə cildləyər? Kitabxana üçün kitab cildləmək lazım idi. Emalatxanalardan biri kitabları 10 günə, digər isə 15 günə cildləyə bildi. Emalatxanalar birlikdə kitabları neçə günə cildləyər? Əgər işi vahid qəbul eləsək, işin biri 10-da 1, o birisi 15-də 1, bunlar isə topladıqda 30-da 5, 30 və 5 ixtisar gedir 6-da 1, bunu isə təzədən 1-ə vurduqda tərsinə çeviririk, 6 eləyir. Ona görə də 6 gün fikirləşirik. 6 düşünür Gəncə komandası. Biz 12 gün fikirləşirik. Daşəsənlər isə 12 cavabını verir. Auditoriyadan da Gəncələrə razılaşanlar kifayət qədərdir görürəm. Amma doğru cavab elə 6-dır. Gəncələr doğru hesabladı. Və növbəti xal aktivlərinə gəlir. Növbəti sual Daş Kəsən komandası. Fizika. Diqqətli olun, fizikadan sual səsləndirirəm. Relyativistik hərəkət edən zərrəciyin tam enerjisi 3 dəfə artdıqda onun kütləsi necə dəyişər? Relyativistik hərəkət edən zərrəciyin tam enerjisi 3 dəfə artdıqda onun kütləsi necə dəyişər? Və Daş Kəsən komandasının cavabı. 3 dəfə artar. 3 dəfə artar. Gəncəllər razıdır mı? Bizim fikrimizcə dəyişməz. Dəyişməz. Gəncəllər belə cavab verdi. Və yanılmadılar, dəyişməz doğru cavabdır. 2 sualımız qalır. Biologiya və kimya. Hansı səslənsin gəncəllər? Zəhmət olmasın növbəti sual biologiyadan səslənsin. Zəhmət deyil və sual belədir. Şamın 12 pulcuqdan təşkil olunmuş qırmızımtıl qozasında cəmi neçə yumurtacıq ola bilər? Şamın 12 pulcuqdan təşkil olunmuş qırmızımtıl qozasında cəmi neçə yumurtacıq ola bilər? Bizim fikrimizcə düzgün cavab 6-dır. 6 cavabını verir gəncəllər və Daş Kəsən. Bizim cavabımız 24-dür. 24? Maraqlıdır. Necə alındı 24? 12-ni 2-yə mi vurdunuz, yoxsa necə oldu? Yəni biz hər yumurta, elə pulcuqda 2 yumurtanın olduğunu nəzərə alaraq elə hesabladıq. O da
24 alındı. Və cavab da elə 24-dür. Daşkəsən komandası aktivinə bir xal əlavə elədi. Və növbəti sual kimyadan olacaq. Mən həmin sualı təbii ki elə daşkəsənlərə ünvanlayıram və bununla biz ikinci turu yekunlaşdıracağıq. Diqqətli olaq. Kimyadan sual daşkəsənlər üçün. Karbon H3 radikalı necə adlanır? Karbon H3 radikalı necə adlanır? Var cavab, deyilmi? Buyurun. Metan. Metan. Bəli. Gəncəllər nə düşünür? Metan yoxsa? Əvvəla onu qeyd etmək istəyirəm ki, metan desək, biz sinfin adilə müraciət etmiş olarıq. Burada isə radikal deyir. Radikal deyildiyi zaman hidrogen atomlarının biri əksilir və gördüyümüzdə metil radikaldır. Yəni, metil, metil düşünür radikal. Gəncəllər. Daşəsənlərsə metan. Doğru cavab isə metildir. Gəncə komandası sonuncu sualın ötəsindən də gəlir ikinci turda və mən nəticələri açıqlayıram. Nəticələrimiz belədir. Daşkəsən şəhər 4 saylı məktəb ikinci turda 4 sualımıza doğru cavab verdilər və ümumi xalları 7-yə çatdı. Alışlayaq. Gəncə şəhər 27 saylı məktəb isə ikinci turda nə az nə çox 10 suala doğru cavab verdilər və indi xalları 17-yə bərabərdir. Hesab 7-17 gəncələrin xeyrinədir və biz alqışlarınızla 3-cü tura start verir. Nəticədən asılı olmayaraq 3-cü tura start veririk. Mən bu turda sualı səsləndirirəm və hansı komanda düyməni tez basarsa, o komanda da cavab vermək hüququ əldə edir. Əgər mən sualı oxuyarkən düymə basılsa, mən sualın oxunuşunu dayandırıram və dərhal düyməni basan komandadan cavab tələb edirəm. Cavab gecikərsə, artıq sonrakı cavabları qəbul olunma və rəqib komanda cavab verməli olacaq. Diqqətli olaq. İlk sualı səsləndirəm 3-cü turda. Bu sual Azərbaycan dilindədir. Onu da qeyd edim ki, bizim əvvəlki buraxılışlarımızda da 2 turda qalib gələn komanda 3-cü turda uduzub və rəqib komanda 3-cü turda üstün olub. Ona görə hər şey gözləmək olar. Daşkəsənlərə həvəsdən düşməməyi, gəncələrə isə arxayınlaşmamağı bilirəm. Diqqətiniz məndə olsun. Sual Azərbaycan dilindədir. Dənizin sahilində 2 mərtəbəli binanın bünövrəsi qoyulur cümləsindəki mənsubiyyət şəkilçili isimlərin sayını müəyyənləşdirin. Gəncə komandası. 2 ədəd. Gəncəllər ilk olaraq düyməni basdılar, 2 cavabını verdilər. Daşkəsən komandası. Var cavabınız? 2. Razısız gəncələrlə. Bu cümlədə mənsubiyyət şəkilçili isimlərin sayı 2-dir, doğrudur. İkinci sual üçüncü turda ədəbiyyatdan sual belədir. Əruz vəzninin hansı bəhri dəvənin ləngərli yerişinə bənzədilir? Gəncə. Rəməl bəhri. Rəməl bəhri. Gəncələr belə düşünür, Daşkəsən komandası. Nə düşünür bəs? Rəməl. Doğru cavabdır. Rəməl cavabını verməklə gəncələr növbəti xalını qazanırlar. Üçüncü sualı səsləndirirəm. Biologiyadan sual. Əgər insanın kütləsi 75 kiloqramdırsa, onda bu kütlənin nə qədər suyun payına düşər? Yəni neçə kiloqramı? Gəncə komandası. Bizim cavabımız 50-dir. Sizin cavabınız 50-dir. Daşkəsənlərin bəs cavabı nədir? 45. 45 yox, 50 kiloqram gəncə komandası. Üçüncü turda da üstünlüyünü davam etdirir və növbəti sual tarixdəndir.
Ərəb xilafətinin Dərbənddən şimala ilk hücumuna kimlər son qoydu? Daş kəsən komandası. Xürrəmlər. Xürrəmlər. Düşünürsünüz ki, Ərəb xilafətinin Dərbənddən şimala ilk hücumunun qarşısını kəsib. Gəncəllər? Xəzərlər. Gəncəllər, Xəzərlər düşünür. Yəni, xürrəmlər ola bilməzdi, deyilmi? Cavab Xəzərlər. Gəncə komandası. Aktivinə bir xal əlavə eləyir. Növbəti sual coğrafiyadandır. Azərbaycanın əhalisinin sayı 2002-ci ildə 8,14 milyon, 2016-cı ildə 8,48 milyon nəfər olduğunu nəzərə alaraq, orta illik təbii artımı hesablayın. Daş kəsən komandası hesabladı. Cavabınız? Biz 34%. 34%. Gəlin, gəncəlləri gözləyək görək, onların cavabı nə olacaq? Var, gəncəllərin də cavabı, buyurun. 85%. 85%. 2002-ci ildə 8,14 milyon, 2006-cı ildə isə 8,48 milyon nəfər olduğunu nəzərə alaraq orta illik təbii artım 1,4%-dir. Cavab belə idi. Alqışlıq hər iki komandanın növbəti sual. Fizikanın təəssüf ki, coğrafiyadan olan sual ötəsinə gələ bilmədilər və fizikadan sual səslənir. Cismi optik qüvvəsi 10 dioptriya olan linzadan hansı məsafədə yerləşdirmək lazımdır ki, onun xəyalı özü boyda olsun? Gəncə komandası ilk olaraq düyməni basır. Cavab? Cavabımız 20-dir. Gəncələrin cavabı 20-dir. Daş Həsənlərin cavabı nədir? Biz də 20-dir. Siz də 20 hesabladınız. Bəs düyməni niyə basmadınız? Yəni, gecikdiniz. Cavab 20 santimetr doğrudur. Gəncə komandası növbəti xalını qazanır 3-cü turda. İki sualımız qalır. Kimya və riyaziyyat və kimyadan sual. 5,2 qram asetilen yandıqda 260 kilojoul istilik ayrılır. Asetilenin yanma reaksiyasının istilik effektini hesablayın. Gəncəllərin cavabı var, buyurun. Bizim fikrimizə cavab 2600-dür. 2600. Daş Həsənlərin cavabı var mı? Cavabımız yoxdur. Daş Həsənlərin cavabı yoxdur. 2600 necə hesabladınız bunu, gəncəllər? Biz reaksiyanı yazdıq, əmsallaşdırdıq və 5,2-yə məsələdə 260 kilocu deyil. Reaksiya girən isə 5,2 qram yox, 52 qramdır. Və uyğun olaraq, yəni reaksiya hesablamaları da apardıqdan sonra cavab 2600 alındı. 2600 kimyadan olan sualın doğru cavabıdır. Növbəti xal qazanılır gəncəllər tərəfindən. Və mən 3-cü turun sonuncu sualını səsləndirirəm. Sual riyaziyyatdan da diqqətli olaq. Ümid edirəm, auditoriyadan da cavab olacaq. Sual belədir. Sabit sürətlə hərəkət edən qatar 90 metr uzunluğundakı tuneli 48 saniyədə, 60 metr uzunluğundakı körpünü 36 saniyə keçir. Qatarın uzunluğu neçə metrdir?
Daş Yesen komandası, buyurun. 3240 metr. 3240 metr uzunluğu var qatarın, düşünürsünüz. 3240 metr uzunluqdakı qatar. Gəncələri gözləyək, görək onların cavabı nədir? Gəncəllər, cavab? 1920 metr. 1920 metr. Bu şərtlər altında qatarın uzunluğu, auditoriyadan cavab var? Yoxdur. Qatarın uzunluğu 30 metrdir. Çox təəssüf, heç bir komanda son ötəsindən gələ bilmir. Və mən 3 turdan sonra olan nəticələri açıqlayıram alqışlarınızla. Daş Yesen şəhər 4 saylı məktəb 3-cü turda təəssüf ki, heç bir sualın ötəsindən gələ bilmir. Və ümumi xalları 7-dir. Alqışlayaq. Gəncə şəhər 27 saylı məktəb isə 3-cü turda 6 suala doğru cavab verdilər və ümumi xalları 23-ə çatdı. Hesab 7-23 və Gəncəlilər 8-də 1 finaldadılar. Təşkilatı dəstək Xəzər Təhsil Mərkəzi. Növbəti 8-də 1 finalçı bilindi. Bu Gəncə şəhər 27 saylı məktəb komandasıdır. Oyunda təəssüratlarınız. Oyun çox obyektiv keçdi və rəqib komandaya uğurlar arzulayıram. İnşallah onlar üçün də bundan sonraki həyat yolları uğurlu olar. Baxmayaraq ki, böyük hesabla qalib gəldiniz, müəyyən çatışmazlıqlar var idi komandada. Bu barədə bəlkə danışasan. Düşünürəm ki, komandamızda heç bir narazılıq yox idi. Hamımız çox gözəl və qrup şəklində suallara cavab verməyə çalışırdıq. Və qeyd etməliyəm ki, oyun olduqca əyləncəli və çox da asan keçdi. Burada olmağıma şadım. Amma növbəti mərhələ daha çətin olacaq. Növbəti iştirakçı. Öhdəsindən gələrin inşallah. Növbəti iştirakçı. Növbəti mərhələdən nə gözləyək? Yəni, artıq 8-də 1 finaldasız, rəqibiniz daha güclü olacaq. Baxmayaraq ki, Daş Yesənliləri, belə deyək də, o qədər də çətinlik çəkmədiniz, amma onlar da güclü idilər təbii ki, amma bəlkə də həyəcandan mı deyim, yoxsa nədən mi deyim, sualların bəzilərinin ötəsindən gələ bilmədilər. Yəni, növbəti oyundan nə gözləmək olar gəncəllərdən? Bizim fikrimizcə, biz inşallah OPC komandaya da qalib gələrik və suallar bu turda hələlik asanlı idi. OPC turda da çətin olsa, inşallah onların da ötəsindən gəlməyə bacararıq. Sən hansı fənlərdə komandana kömək elədin? Coğrafiya, tarix, riyaziyyat, yəni əlimdən gələn qədər köməkli eləyə bildim. Kömək elə bildi deyilmi? Deməli, sən onda artıq növbəti dəfə komandana daha böyük köməkliklər göstərməyə çalışacaqsın. İnşallah biologiyanı oxuyub gələcəm. Hələ, bundan sonra oxuyacaqsın sən biologiyanı. Yaxşı. Və rəqib komandada Şəhsən Şəhər 4 saylı məktəb. Onlar da pis oyun göstərmədilər, amma həyəcandan mı deyim, yoxsa nədən mi deyim, cəmi 7 xal toplaya bildilər. Nələr baş verdi? Həm həyəcan oldu, həm də biraz sualların eləsini var, səhv oxuduq, yəni səhv başa düşdük. Amma yenə də deyib yoxdur, amma rəqib komandanı da təbrik edirəm qalib gəldiklər üçün. Baxmayaraq ki, qalib gələ bilmədiniz, amma siz Daş Yesen rayonunun ən güclü 2 komandasından birisiniz. Bu artıq sizin nailiyyətinizdir. Elə bura gəlməyiniz sizin artıq uğurunuz sayılmalıdır. Sən nə deyə bilərsən komandan çıxışında? Rəqiblərimizə uğurlar diləyirəm. İnşallah gələcək yollarında da yenə də yaxşı nəticə göstərərlər. Bəlkə də Gəncəllər finala qədər geçsələr, bu sizdə bir, necə deyim, təsəllü ola bilər ki, bizi elə-belə komanda udmadı, finala çıxan komanda udur, deyilmi? Rəqib komanda, digər iştirakçı, sən nə düşünürsən, komandada hansı çatışmazlıqlar var idi və nələr mani oldu ki, siz qalib gələsiniz? İlk növbədə bütün hamını təbrik edirəm və rəqib komandamızı təbrik edirəm və çox qrupumuzdan başqa fənlərdə kömək eləyənlər oldu. Sən hansı fənlərdə kömək eləyə bildin? Azərbaycan dil ədəbiyyat. Ötəsindən gələ bildin, deyilmi? Bəli. Hər iki komandanın iştirakçılarının fikirlərini öyrəndik oyun haqqında. Təbii ki, Daş Yesenlər Daş Yesenin ən güclüsüdür, Gəncəllər isə Gəncənin ən güclü komandalarıdır. Amma burada bir qalib olmalıdır, onu da müəyyənləşdirdik. Gəncə şəhər 27 saylı məktəb 8-də 1 finaldadırlar. Onların növbəti rəqibi hansı komanda olacaq, bunu növbəti verilişlərdə biləcəyik. Və salam,
sizsə kitabı, dəftəri əlinizdən qoymayın və oxumağa davam edin. Növbəti buraxılışda görüşənədək. Salamat qalın. Uğurlar, anlıqda, sağ olun.